Ağdam rayonu Eyvazlı kəndində yaşayan sakinlər su təminatlarının olmadığını dilə gətiriblər. Onlar bildirir ki, Ağdam rayon icra hakimiyyətinə, eləcə də Ağdam Subartizyan Quyuları İdarəsinə dəfələrlə müraciətlər etsələr də onların xarab olmuş artizanlarını düzəldən yoxdur. Təfərrüatlar video reportajda. Eyvazlı kəndili, bizə şikayət edib, media olaraq gəlmişik, bunların şikayətindən maraqlanaq, görək fikirləri nədir. Deməli, hal-hazırda dəfələrlə gedirik Ağdam Subartistan İdarəsinin reisinin yanına, Hafiz Əzimzadə Səlimoğlu. Çox güclü imkanı var, çox milyonlarla sahib olun evi, eşi, şəraiti, hər bir şəraitlə özünü təmin edib. Amma sadəcə olaraq vətəndaşlara, xalqa, millətə bir cana baxır, can yandımır. Dəfələrlə gedir vətəndaşlar icra hakimiyyətinin qəbuluna, icra hakimiyyətinin qəbulunu cənab professionalı alladır. Ki, mən suyla təmin edəcəm. Oradan çıxan kimi öz işlərlə məşğuldur. Bu 40 minlik milyonlara sahibidir. Tək Ağdam zonasında cürbəcür obyektləri, cürbəcür evləri, cürbəcür maşınları. Əgər bu maaşə işləyirsə bu adam, bu hardandır bu gəlir, biz də maaşə işləyirsə, saat 8-dən çıxırıq, axşam saat 10-da giririk evə. Bizim niyə yoxdur? Mən özüm ikinci qrup əlləm. Fakt, deməli, 2015-də cənab Belərəsiyanın naziri Əhməd Əhmədzadə məni Eyvazdırayını təyin elədi işlə 2019-da kimi işlədim. Özlərindən soruşa bilərsiniz. Hər saatda mən özüm su verirdim. Mənə incidirdi ki, dəfələrlə bəs su vermə. Az ver, 8 saat su verir, 7 saat su verir, 6 saat su verir. Mən də ona göz yumub, ona dəfələrlə vətəndaşları istəyirdim ki, hektarlarla suları, arpası var, taxılı var, soğanı var, kartuşkası var. Hərə bir işlə məşğulluq üçün ailəsi olanı var. 50 var, qocalı var. Bunun vəziyyət pisdir, qalib dövləti yaşayırıq. İndi xahiş edirəm ki, cənab prezident, Ağdam rayonunun Eyvazlı kəndinin vətəndaşları sizə müraciət edir. Bu vətəndaşları bir cana qoymağa xahiş edirəm ki, köməkdar eləməyinizi istəyirdik. Artıdan neçə ildir gəlmir? Buralar quş sürüdür. 3 ildir. 3 ildir su görmürük. 54 hektar sahəmiz var. Məsələn, Hafiz Əzimzadənin qəbulundə olmuşsunuz mu? Dəfələr. Sizə nə deyir? Dəfələr. Belə vurulacaq, havaq vurulacaq bilim. Hafiz Əzimzadə, sənin yanına gəldim mən. Dedim ki, vətəndaşlara qəbul elə, vətəndaşlara su ver. Mənə durdum soldakı qıcanlığın ki, mən hamıya hər dəqiqə, hər saatda su verirəm. Budur mu sənin cəmaata, millətə hörmət elədiyin? Əlil var, qoca var, yezirsən, cəmaata, vətəndaşlara su ver ki, cəmaat dolansın. Bunun arpası var, taxılı var, yoncası var, bağı var. Bəs olmaz. Əgər sən su verirsən, sən əgər maaşə işləyirsən, sənin milyonların hardadır? Birinci gün getmişdik, yedik ki bizə bir həftə vaq verin, bir həftəyə sizə köməkli eləyin. Ağdam bura baxıcana vaq vəsənin yanında olmuşsunuz? Olmuşum. Sıran aynı olmuşum. Orada olmuşum. Oradan da Hafiz müəllimə zəng elədər ki, Eyvazlı cəmaatı bura gəlib şikayətə. Demək, hətta cənab vaq vəsənin olalladır. Nizam müəllim zəng elədi, dedi ki, Eyvazlı cəmaatı bura gəlib, dedi ki, kanaldan imkan yoxdur onlara köməkli eləmək. Aslanlarında vaxtı yoxdur vurulmağa. Hələ vaxt gəlir, tamam deyil. Hələ dəqiq vaxt deyil. Kendir udulmuyor. 2020-ci ildən, bizi allada gəlib 2020-ci ildən. 2022-nin dediyi may ayının 10-una qədər o arsan vurulub veriləcək. May ayının 10-u oldu, may ayının 20-si. May ayının 20-si getdik, qəbula ki, və belə-belə dedik. Dedik ki, avqust ayı. Dedik ki, avqust ayı. İndi də getdik, dedik ki, hələ ki. Hələ heç sət gəlməyib, hələ. Heç sət gəlməyib, amma indi biz eşidirik ki, bizim sağımızda, solda, çıxınada apar burada vurman arsanları. 54 hektar yerdir, 15 dənə. 54 hektara baxır bu. 3 ildə işləmir. 3 ildə bəsiniz işləmirsiniz. 15 dənə də məhlər. Hesab. 4 manatdan pres alır. Bəs necə olur ki, Hafiz Əzimzadə öz məhləsində, Ağdam rayonu, Uzanlı kəndində, balaca malış motorlarla nasıl... Hə, varı deyilir, mənim yoxum. Bu çıxarda bilir. Əlində deyilir. 40 sot yeri var, məhləsi var. Onun imkanı var, pulludur onun üçün. Var, pulluğa mənim yoxdur. Bəs milyonlarla prezidentə Allah kömək olsun, pul ayırır. Şimdi vətəndaşlara kümək edir. Ayrılır, onlar var. Ayrılır, ayrılır. Deməli, hətta, əziz gəlcələr, gördüyünüz kimi, hətta Ağdam Zıraq batısında Allahdır. Cənab Vaqif Həsənov kimi vətəndaşlara suyuna təmin edəcəm. Tək Eyvazlı kəndi deyil. Dəfələrlə mən ona deyirəm, çıxış edirəm, yanına gedirəm ki, incitmə cəmaatı, yecit deyəlsən, cəmaatı su ver. Əkinlə, biçinlə məşğuldurlar, hamı o dolanışı ondan çıxardır.
Bəs bunun birinin krediti var, birinin xəstəsi var, birinin qocası var. Belə olmaz axı. 2 ildir, 2 3 ildir. Bəs dövlətə sən xələl gətirirsən. Sən hardan da milyonların? Bu kasıb adamların pulları da sən yeyirsən. Dolanan bir şey yok. Demek hal-hazırda görülsün Eyvazlı kəs sakini. Atmam ne dedi? Temiroğ Mahir. Mənim neyle şikayetiniz? Şikayetim odur ki, başını dönüm. Mənim uşağım müharibə iştirakçısıdır. Mənim uşağım dəfələrlə gedir, ələ almırlar. Deyirlər ki, get, alladırlar. Bu saat mənim yerim sundan yanır. Bax, bura, ye buranı gördün, ye örüşümü gördün. Burada su getirdiğini sonra neye görürsün? Burada. Su burada görürsün. Alladılar. Alladılar. Hafiz Əzimzade Səlim oğlu. Hə, bax, mənim de, oğlum da deyil, odur. Neçə dəfələrlə gedib. Mənim deyib, get, sana su verəcəyim. Ben nətər ola bilir ki, müharibə gələndə gəlib aparıb erməninin gülləsinin qabağına irasta aparır, lakin erməninin gülləsi dəysin, amma su məsələsi gələndə deyirlər mənim iş görür, get hara deyirsən. Nə, bilirsiniz, qalib dövlətdə yaşayırıq, inanırsınız, bəzi hallarda deyirlər ki, prezidentin xəbəri yoxdur, haqqı da yoxdur. Prezident gəzmir ki, məhlə-məhlə küçək. Yox, məhlə-məhlə gəzmir. Yaxı, ızrabası gəzmir ki, ızrabası təyin edib ora, ızrabası da Hafiz Əzimzadə kimsinə inanır, deyir ki, get vətəndaşlara qəbul edir. Get vətəndaşlara su ver. O da qəbul da olursunuz, deyir ki, su ilə təmin eləmişəm. Dəfələrlə çıxış oldu. Qarabağdan su gəldi. Çıxdı mediyada, deyir ki, Ağdam zonası su ilə təmin olur. Bəs bu Ağdam zonası su ilə təmin olursa, bu hara Ağdam zonası su ilə təmin olur? Hanı bəs? Bak orada, gündə sürdən bir olmasın. Mənim yerimin yanında artızam var. Mənim yerimin yanında artızam var. Mənə at çəkim, dedilər at çəkim gerəkdir. Getdim, pul verdim, artımı çəkdirdim. Həmən o yerə şərik olanlar, o artsana şərik olanlar. Qırğın çaldı, mənim uşağımla dalaşdılar. Dedilər, biz sizə su vermirik. Vermədilər. Gedin artızanınızı bərpa edin. Deməli, bu Hafiz Əzimzadə Səlim oğlunun fikri üçün dövlətə qarşı çıxır. Mən dəfələrlə yanıq olduğum üçün mən girib deyəcəm ki, batacaq, cənab batacaq, batacaq, batacaq. Bu adam maddi ki, əlim hara qəbirlik bu ora. Deməli, bunun fikri, xəyalı nədir, bilmirəm. Kimə qarşıdır, bilmirəm. 3 ildir, 3 ildir işləmir, 2 ildir heç gəlir. Heç gəlir maraqlanmıyor. Heç gəlir maraqlanmıyor. Hafiz səndə girməyir. Yox. Hafiz gəlir, nəvi öldə gəlir. Dövlətin oturub orada. 200 metrliyindən keçir. Sahə rəisi də gəlir. 200 metrliyindən keçir. Biz ona dedik ki, artsan bərpa olana qədər bizə oradan su ver. Onun başı qaçıb pul yığmaqdan. Bundan məşğuldur. Özünə imkanı yaxşıdır. Yaxınlarda Allah xoşbəxt eləsin demirəm. Oğluna toy elədi. Gördüyünüz kimi. Bütün məmurlar oradayıb. Amma sizin kimləri yada salmır. Əlilləri, qocaları. Pulum var, mənim nəyimi yada. Sən necə yiyirsən o pulu? Nətər yiyirsən bilinmir. Allah göydən baxır. Cəmal susan. Əlil var, qoca var. Gözün torpağı tikib onda da. Millət arpuya, soğana, sinəm, nəyəsə gözlər ki, bir soğma çörək bu qazansın. Gedirsən yolun qırağından bir avazı kəsirsən, nahadı gəlirlər, gərməliyilə 1000 man, deyirlər ki bir avazı. Amma bax, budur, məhv olub gedib ağacım, susundan. Hafiz müəllim imkan vermir ki, mən bağımı becərəm, aləm dolanır. Sahə hansınızın idi, kimin idi? Mənim, yarısı bu kişinin idi, yarısı mənim. Bax, bu ağaçları da əkmişik ki, özümüz sahədə işləyib, bu günün istisində gəlib bunun kölgəsində oturmağa. Ağaçlarımızın da hamısı quruyub gedib. Sahəmizdə, bizə də onunla belə deyirlər, niyə pambıq əkmirsiniz? Mən bura nətər əkim pambıq? Bura əkilən ağaç quruyub gedib. Pambıq nətər əkim bura? Tikanlardır görkən çoxsa, elə mi? Tikandır. Bu da yağışına zadına bitən. Bura, 2 ildir bura heyvan ayağı dəyib. Bax, bu da budur. Bax, bizim yerimiz budur. Bax, bura deyirlər pambıq əkir. Bura bana nətər əkim pambıq? Xar tükan da almışlar. Pambıq əkər, pambıq onda əkər. Suyumu versin, pambıq da əkər. Suyumuz olsun. Ondan sonra taxıl da əkərəm, arpa da əkərəm, hər şey əkərəm. Su olmayandan sonra nə əkərəm? Kartof da əkərəm. İkildir su özünə həsrət edir.
Qeyd edək ki, Kanal 13 internet televiziyasının Qarabağ bölgə müxbirləri Ağdam Subartizyan Quyuları İdarəsinə getsələr də onlara həmin idarədən cavab verən olmayıb.